Salam, hər vaxtınız xeyir olsun. Bu gün axır ki sevindirici xəbər gəldi, çatdı. Dəlaluz Maşennik İbrahim Nehrəmlinin əlindən Xəzər adaları alınıb. Bankya borcu olduğuna görə, 720 milyon borcu olduğuna görə Xəzər adaları əlindən alınıb. Və birdən vurğulayıram ki, o Xəzər adalarının 720 milyon yox, heç 5 milyon dəyəri yoxdur. Çünki o Xəzər adaları bir mif, bir xəyallar üzərində samolyotda 200 dollarlıq köynək alıb, köynəyi qırağa tullayıb o kağızın üzərində, köynəyin içərisində olan kartonunda cızılmış plan idi. Yəni bu ağılsızın ağlına baxıb ona yəni 855 milyon kredit vermişdilər bankdan. Yəni bu alkoqolik İbrahim Nehrəmliyə. Və nəysə, bu uzun söz, hamı bilir bu İbrahim Nehrəmli kimdir, nədir, nələr eləyib və mən bunu ictimaiyyətə çox çatdırmışam. Və burdan mən müraciət edirəm təzə təyin olunmuş MTN naziri Əli Nağıyevə və təzə təyin olunmuş Daxili İşlər naziri Vilayət Eyvazova. Və siz çox güclü işləyirsiniz. İşlərinizin yəni yaxşı olmağı ondan ibarətdir ki, gələn kimi İbrahim Nehrəmli kimi dələduzları cəzalandırıb banka olan borcunu aldınız. Çox gözəl. Çox gözəl. Yenə deyirəm, oranın heç 5 milyon, 10 milyon dəyəri yoxdur. Yenə İbrahim Nehrəmli dələduzluğunu eləyib. Və buradan sizə müraciət edirəm. Əli Nağıyev, sənin o MTN işçilərin Facebookda çox güclü canfəşanlıqlar eləyir və çox Facebookları sındırırlar. Hətta mənə də o oğurlanmış Facebooklardan yazırlar, e-mail yaz, nə bilim nə. O da bir uzun söhbətdir, onu eləmirəm. Və buradan sizə müraciət edirəm. Mən Azərbaycan ordusunda 4 il qulluq eləmişəm. İbrahim Nehrəmli 2012-ci ildə qardaşı diasporanın sədri Nazim İbrahimovla bir yerdə, hansı ki Səməd Seyidovla belə şəkillər çəkdirir, Arif Paşayev ağsaqqalımdır deyərək bütün məhkəmələri və bütün polis orqanlarını susdururdu. Və buradan sizə müraciət edirəm. Mən Azərbaycanda yeganə insanam ki, ağzımı tikərək, 8 dənə tikiş vuraraq etiraz aksiyası eləmişəm. Prezident aparatının qarşısına yorğan döşəklə gəlib aksiya etmişəm və polislər məni bu hala salıblar. Baxın, övladlarımın gözünün qarşısında. Və mən sona dək mübarizəmi aparacağım, necə ki Azərbaycanda aparmışam. Həmin bu adanı da veriblər Kamran Nəbizadəyə, hansı ki bu Kamran Nəbizadə əslən Qazaxlıdır və Kamran Nəbizadəyə burada müraciət edirəm. Yəqin məni xatırlayar. Hardasa 4 il, 5 il bundan öncə elə bu hadisələr yeni başlayanda mən Kamran Nəbizadə ilə Facebook üzərindən sizinlə yazışdım və siz mənə bildirdiniz ki, çox üzgünəm Elşad, bəs mən sizə köməkliyi eləyə bilmərəm, mənim səlahiyyətlərimdən yuxarıdır. Yəni siz millət vəkili olaraq bunu etiraf elədiniz və bugünə kimi mən bu sözü dilimə gətirməmişdim. Lakin bu günləri Xəzər adalarını sizə veriblər. Məhz sizin rəhbərlik etdiyiniz bir şirkətə mi, quruma mı veriblər? Və İbrahim Nehrəmli deyir ki, mən ora 150 milyon artıq pul ödəmişəm. Dövlətə hədiyyə eləmişəm. Və mən buradan sizə səslənirəm. O pulun 555 mini mənimdir, euro ilə. Çünki mən 2012-ci ildə 355 min manat pul vermişdim və onun dəyəri 455 min olur və 100 min də mənə 7 ildir zulüm eləyir. Mən kirayələrdə, kamplarda qalmışam, bir otaqda 5 nəfərlə. Zulüm, əziyyət çəkmişəm. 100 min də mənim kompensasiyamdır. 555 min mən pulumu İbrahim Nehrəmlidən, Dələduzdan almasam, əl çəkməyəcəm. Mənim Qazaxda olan aksiyalarımı siz yaxşı bilirsiniz. Mənim prezident aparatının qarşısında olan aksiyalarımı çox yaxşı bilirsiniz. Mənim Avropada İsveçrə səfirliyinin qarşısında, SOCAR-ların qarşısında, Aşbanın qarşısında 3 dəfə hüquq müdafiəsi Vidadi bəy İskəndərliyindən olan aksiyalarımı yaxşı bilirsiniz. Və mən buradan yeni təyin olunmuş MTN naziri və Daxili İşlər nazirinə səslənirəm. Mənim aksiyalarım burada davam eləyəcək. O vaxta kimi ki mən haqqımı bərpa eləməyəcəm. Hansı ki dövlət qurumlarından mənə çıxanlar da olub ki, bəs sənin evin birini qaytarırıq, sakitləş. Burada ev söhbətidir, burada prinsip söhbətidir. Şükür Allaha, mən evdə də qalıram İsveçrədə. Mənim evim də var, maşınım da var, işim də var, sığortam da var, uşaqlarımın da həkim sığortası var, hər şeyim var. Bu sadəcə prinsip məsələsidir. Mən İbrahim Nehrəmliyə sübut eləyəcəm və ona havadarlıq eləyənlərə sübut eləyəcəm ki, hamını hədə-qorxuyla, polis zorakılığı ilə, saxta məhkəmələr yolu ilə,
ölüm hədələri ilə susdura bilməzsiniz. Necə ki İbrahim Nehrəmlinin mühafizəçiləri mənə dəfələrlə ölümlə hədələdi, müraciətlərim oldu mənim. Minlərlə var belə müraciətlərim və 2000, 3000-ə yaxın mənim sayt üzərindən qəzetlərdən müraciətlərim oldu. Bugünə kimi araşdırılmayıb. Və buradan yeni təyin olunmuş, yenə deyirəm, MTN Naziri və Daxili İşlər Nazirinə səslənirəm. Hansı ki, zamanında məni Baş Prokuror 2 dəfə, Zakir Qaralov, Kamran Əliyev 1 dəfə, Korrupsiya Generalı və Rüstəm Yusubov 1 dəfə qəbul edib. Hər üçü də məni haqlı sayıb. Hətta məni Ali Məhkəmənin plenumuna Zakir Qaralov tapşırıb ki, get Şəlalə xanımın yanına, iş sənin xeyri olacaq. Lakin Ali Məhkəmənin sədri Nehrəmli olduğundan, İbrahim Nehrəmlinin Nehrəm klanından olduğuna görə Zakir Qaralovun sözünü yox, dələduz maşinlik alkoqolik Hacı İbrahim Nehrəmlinin tərəfini saxlayıb. Amma bu tərəf saxlamaqdır, bu tərəf keçdikdir, yerli bazlıqdır, mənə dəxli yoxdur. Mən yetim oğlanam, Allaha sığınıb sona kimi öz haqqımı bərpa eləmək uğrunda mübarizəmi aparacam. Yox, Allah mənə ömür verməyəcəksə, mənim köy övladım İbrahim Nehrəmli, sənin övladlarından, sənin nəvələrindən alacaq o haqqı. Və mən buradan bir daha deyirəm və müraciət edirəm MTN Nazirinə, Əli Nağıyevə və Vilayət Eyvazova. Mənim aksiyalarım davam eləyəcək. Mənə yazan MTN işçiləri ki var, Facebook üzərindən, Messenger-dən mənə yazırlar. MTN-ə müraciət edirəm. Sizə müraciət edirəm. Mənim aksiyalarım burada davam eləyəcək. Necə ki, Aşbanın qarşısında aksiya elədi, Səməd Seyidov arxa qapıdan girdi. Ondan qabaq da 2 dəfə aksiya elədi, 2 dəfə Sokarın qabağında və yazılı müraciət eləmişəm bu yaxınlarda yenə səfirliyin qarşısında və Sokarın Cenevrədəki ofisinin qarşısında aksiyamız olacaq. Rövnəy Abdullayevin o Harın övladı 1 milyon 200 min evroluq saadına görə və təşkilatçı mənəm və hüquq müdafiəsi Vidadi İskəndəri. Bunlar hamısı olacaq, bunlar heç. Amma Davusda İlham Əliyev gələndə, Davusda mən İlham Əliyevi tutub ona sözümü deyəcəm. O deyirlər, İlham Əliyevin xəbəri yoxdur. Prezident aparatının qarşısında məni bu vəziyyətə salıblar övladlarımın qabağında. Düzdür, xəbəri yoxdur, prezident aparatının qarşısında xəbəri yoxdur. Amma burada Davusda xəbəri olacaq. Mənim o möhtəşəm düzəltdirdiyim plakatla və siyasi mühazirlərlə, belə Vidadi bəy İskəndəri də başda olmaqla, bizim Davusun qabağındakı o prezident İlham Əliyevi qarşılamamız bütün dünyaya yayılacaq. Necə ki, Aşbanın qarşısında yay sessiyasının açılışında elədiyimiz aksiya kimi. Ya mən deyirəm sizə, mənim haqqımı bu dələduz İbrahim Nehrəmlidən alın. Hansı ki, 150 milyon deyir, mən artıq dövlətə pul ödədim və mənim heç kimi artıq borcum yoxdur. Sənin mənə borcun var İbrahim Nehrəmli, bunu da sən tülkü kimi yaxşı bilirsən. Mən haqqımı almayana dək, mən səndən əl çəkməyəcəm. Nə səndən, nə Zakir Qaralovdan, nə Rüstəm Yusubovdan, nə Kamran Əliyevdən, nə Vilayət Eyvazov sizdən nə qədər ki mənim haqqımı alınmayıb, nə də Əli Nağıyevdən, İlham Əliyevdən, Mehriban Əliyevadan, Arif Paşayevdən, bu hakim ailədən, nə qədər ki bu dələduza kirişalıq olunacaq, nə qədər ki mən o haqqımı bərpa eləməyəcəm, mənim aksiyalarım səngiməyəcək. Davusda İlham Əliyevi mən şəxsən görəcəm və ona sözümü deyəcəm, buna söz verirəm. Sağ olun.